Azerbaycan, odlar yurdu. Üreklerin odundan yaranmış bir diyar. Dostuyla her derdi, melalı, sevinci bir diyar. Azerbaycan, tarihler şahidi. Nizamisi, sərhədsiz, təfəkkürlü. Nesimisi, həqiqət şəhidi. Füzulisi, könlün hər günəşindən xəbər verən. Eşkin bütün çalarlarını görən. Dünya ürəkli bir sənətkar. Nəsrəddini, Cəlili, çiynində xalq dərdinin kəpəzi, şah dağı, sinəsində çalın çarpaz, göz yaşı, ah dağı. Sabiri, gülüşündə hüzün, kədərində hüzün, sükutunda tufan. Tufanı ərşə dayaq alovdan yaranan bir insan, Azərbaycan. Şöhreti sərhədlər aşan, özündən böyük ölkələrlə yarışan, dünyaya yaraşan, yaraşıb ona gözəllik verən neft diyarı, yanar ən uza zirvələrdə şöhrət ulduzları, suları üstündə dünyanın ən nəhəng gəmisi kimi lövbər atmış, Polat cüssəli, min ayaqlı dalğaların nəğməsi zirvəsində qərar tutmuş, cavan, ləngərli, qorxmaz, igid bir şəhər. Dalğalar üstünə mavi nəğmələr səpələr. Azərbaycan, insanı təbiət kimi qəlbi mehriban, təbiəti hər dildə danışa bilən insan. Yolları insanla, mənayla dop dolu şiir misrası, məna ətri ilə doldurar dünyanı, onun milyon çalarları. Hər yazı çaylarında könül oxşayan, nəğməli bir haray, yüzeyi qış, güneyi yaz, Azərbaycan. Gecə gündüz ilhama gətirən məni. Azərbaycan, könlümün, ruhumun, sevincimin, kədərimin, fikrimin vətəni. Azərbaycan, insan zəkasının işıqlandırdığı könlündə min çıraq yandırdığı bir diyar. Bayramı zəfərlərlə, bugünkü parlaq, sabahki daha parlaq səhərlərlə dolu, yolu, bəşər fikrinin zirvə yolu.